Hemşe Türkiye'nin masa arkasında oturulmasının taraftarı olup. Ben. Niye? Bilirsiniz son tarihte de indiye kadar da dünyada giden geosiyasi proseslerde Türkiye'nin mevkii hemşe objektif olup. Türkiye'nin mevkii barıştırıcı, sülhe aparan, sülhü müeyyen bir sülh için şarayet yaradan ve sırf öz maraqlarından yox, beynəlxalq normalar çərçivəsində haqqın tərəfidir. Ben. Baxın, son zamanlarda, yəni istəmirəm bunları indi sadalayım, Qarabağ erməniləri, onların çıxmasının ətrafında olan proseslər və Haykü. s. və ilahi, düz gedir Azərbaycan Xarici İşlər Naziri Cənab Bayramov. Axı 30 il Azərbaycan torpağı işğal altındaydı. Niyə bu qurumlar bir dəfə də irad tutmadılar Ermənistana? Niyə gəlib baxmadılar vəziyyətə? İndi belə deyək, bir neçə 10 min erməninin çıxması, yaxşı şişdirib eləmişsiniz 100 min, qoy olsun 100 min siz deyən. Yaxşı, bəs 1 milyon bizim qaçqınımıza niyə Bunu siz elə Azərbaycan gəlib? dövlət başçısı da Bəli, dəfələrlə çıxışlarında yani deyib. burada ikili standartlar görünür və ikili standartlar niyə yaranıb? Ona görə ki, yenə də deyirəm, Ermənistanın belə deyək, Ermənistanın dövlət rəhbərliyindən istifadə edib burada öz maraqlarını təmin etmək üçün bir vasitə kimi istifadədir. Və düşünürəm ki, Türkiyənin masa arxasında otursa, bu məsələ daha tez həll olunacaq və daha konkret və daha objektiv. Objektif həll oluna Ona bilər. görə də mən düşünürəm ki, baxın, hətta Ukrayna fonunda da NATO ölkəsi olan Türkiyə o biri ölkələrdən fərqli olaraq barışdırıcı Mövqe bir tutub, mövqe tutub. bəli. Yeganə dövlətdir bütün NATO ölkələrində. Böyüklüyü, balacasını nəzərə alsaq. Azərbaycana çatanda da, Cənubi Qafqaza çatanda da Türkiyə həmişə obyektiv mövqe tutaraq haqq kişinin, adalətin yanında olub.